Leriç rayon sakini 1994-cü il təvəllüdlü Namiq yetkinlik yaşına çatmayan qızla cinsi əlaqədə olmaqda günahlandırılıb. Namiq 2003-cü il təvəllüdlü Səidənin razılığı ilə Binə qəsəbəsi Hövsan sütçülük safxozunda yerləşən yaşadığı evin həyətində özünə məxsus Vaz 2107 markalı avtomobilin arxa oturacağında, bundan başqa həmin ünvanda Səidənin yaşadığı evin zirzəmisində onunla mütəmadi təbii yolla cinsi əlaqədə olub. İstintaq orqanı tərəfindən Namiqin barəsində Cinayət Məcəlləsinin 152.1 16 yaşına çatmayan şəxslə cinsi əlaqədə olma və ya seksual xarakterli digər hərəkətlər etmə maddəsi ilə ittiham elan edilib. Təqsirləndirilən şəxs qismində ifadə verən Namiq elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O qeyd edib ki, qonşuluqda yaşayan Səidə 2018-ci ilin aprelində özünə məxsus mobil telefonun internet şəbəkəsi işləmədiyində görə təmir etmək məqsədi ilə ona verib. Həmin telefonun internet şəbəkəsini təmir edə bilmədiyim üçün Səidəyə qaytardım. Telefonun təmiri ilə məşğul olan zaman Səidəyə məxsus şəxs WhatsApp profil şəkillərinin bulutsuz vasitəsilə öz telefonuma köçürdüm. Səhəri gün Səidə məndən niyə onun şəkillərini telefonuma köçürdüyümü soruşdu. Səidəyə ondan xoşum gəldiyini dedim. Soruşdum ki, həmin şəkilləri silim, yoxsa saxlayım. Səidə mənə özün bilərsən deyib getdi. Həmin vaxtdan etibarən Səidə ilə mobil telefon vasitəsilə əlaqə saxlayaraq söhbət etdim. Namiqin sözlərinə görə 2019-cu ilin əvvəllərində Səidə onun tanımadığı şəxslə nişanlanıb. Bundan sonra Səidədən valideynləri mobil telefonu aldılar. Mənim onunla əlaqəm kəsildi. 2019-cu ilin axırlarında Səidənin nişanı qaytarıldı. Səidə ilə bir-birimizi sevdiyimizdən ilk dəfə 2018-ci ilin avqustun əvvəllərində razılaşdıq ki, gecə saat 1 radələrində Səidə yaşadığı evin həyətində gəlsin və görüşək. Səidəni gecə yaşadığı evin qarşısından qarşıladım. Həyətə apardım. Biz həyətdə olan mənə məxsus Vaz 2107 markalı avtomobilin arxa oturacağına əyləşdik. Səidənin öz razılığı ilə ilk dəfə təbii yolla cinsi əlaqədə olduq. Həmin vaxt Səidənin bakirəliyi pozulmadı. Bundan təxminən 10 gün sonra Binə qəsəbəsi Hövsan sütçülük safxozunda yerləşən Səidəgilin evinin zirzəmisində onun öz razılığı ilə yenə də təbii yolla cinsi əlaqədə olduq. Səidənin qızlıq pərdəsinin tamlığı pozuldu, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Namiqin ifadəsində görə bundan sonra onlar müxtəlif vaxtlarda 2019-cu ilin dekabr ayının sonlarında 7-10 gündən bir yaşadığı evin həyətində avtomobildə Səidənin yaşadığı evin zirzəmisində təbii yolla cinsi əlaqədə olublar. Son zamanlar marşrut avtobusu idarə edirdim. Səidə ilə söhbət zamanı onun nişanının qayıtmasını bildim. Səidə 2020-ci ilin fevral ayının ortalarında bildirdi ki, bu yaxınlarda başqa bir şəxslə nişanı olacaq. Həmçinin Səidənin anası ilə Zirə qəsəbəsində istixanada işlədiyini də bilirdim, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Namiqin sözlərinə görə 2020-ci ildə Səidənin yaxın vaxtlarda nişanlanacağını bildiyi üçün onu evlənmək məqsədi ilə qaçırmaq fikrinə gəlib. Həmin gün axşam saat 21:30-da Səidəgilin yaşadığı evin şifer hasarına tərəf getdim. Səidə evin həyətinə çıxdı. Ona yaxınlaşdım. Mənimlə evlənmək məqsədi qaçmağı təklif etdim. Səidə məndən ciddi olub olmadığımı soruşdu. Ona fikrimin qəti olduğunu və onu evlənmək məqsədi ilə qaçırdığımı bildirdim. Namiqin sözlərinə görə Səidə razı olduğu üçün onu özünə məxsus Vaz 2107 markalı maşınına əyləşdirib və qardaşı Orxanın evinə aparıb. Evin həyətə qapısını döydüm. Qardaşım qapıya gəldi.
Ona Səidəni evlənmək məqsədi ilə qaçırdığımı bildirdim. Orxan bizi evə dəvət etdi. Səidədən mənimlə könüllü gəlib gəlmədiyimi soruşdu. Səidə mənimlə könüllü olaraq evlənmək məqsədi ilə gəldiyini bildirdi. Həmin gecə qardaşımın evində qaldıq. Lakin Səidə ilə cinsi əlaqədə olmadım. Axşam Səidə özünə məxsus mobil telefonla anasına zəng edərək narahat olmamasını bildirdi. Səhəri gün qardaşım Orxan Səidənin anasının bizə olduğumuz evə gətirdi. Səidə anası ilə görüşdü. Özü könüllü olaraq mənimlə gəldiyini bildirdi. Həmin gün axşam polis əməkdaşları bizim olduğumuz evə gələrək bizi polis bölməsinə apardılar. Deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Namiq ifadəsində göstərib ki, əvvəldən Səidənin 2023-cü il təvəllüdlü olduğunu bilib. Səidənin 17 yaşına çatmasını gözləmədən belə bir əməl törətdiyim üçün səmimi peşmanam. Lakin el adət üzrə rəsmi nişan mərasimindən sonra Səidə ilə bizim özümə Binə qəsəbəsində yerləşən Səda Şadlıq sarayında hər iki tərəfin çoxsaylı qohumlarının iştirakı ilə toy etmişəm. Toyun video yazısı və toy mərasimi zamanı çəkilmiş fotoşəkillər məhkəməyə təqdim olunub. Səidə ilə qarşılıqlı razılıq və sevgi əsasında faktiki ailə qurub, ər-arvad kimi öz anama məxsus evdə mehribanlıqla yaşayırıq. Dini kəbin kəstirmişik. Bunun hər ikimizi valideynləri, qohum əqrabamız da bilir. 17 yaşı tamam olmuş Səidə ilə qanunla müəyyən olunmuş yaş həddinə çatanda nikahımızı da rəsmiləşdirəcək, deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. Cinayət işi üzrə zərər çəkmiş qismində ifadə verən Səidənin sözlərinə görə, Namiq ilə aralarında olan sevgi münasibətlərindən, həmçinin 2018-2019-cu illərdə dəfələrlə onunla cinsi əlaqədə olmasından danışıb. Qeyd edib ki, Namiq ilə öz razılığı ilə cinsi əlaqədə olub. Səidə daha sonra ifadəsində Tərlan adlı oğlanla rastlaşmasından onunla nişanlanmasının təfərrüatını söyləyib. 2019-cu ilin oktyabrında Tərlanla şəxslə nişanlandım. Tərlan məni Bakı şəhərində bibimgilə gedərkən gördü və məndən xoşu gəldiyi üçün elçilərini bizə göndərdi. El adəti ilə valideynlərimdən məni istədi. Lakin Tərlanla heç vaxt görüşməmişdim. Valideynlərimin razılığı ilə 2020-ci ildə nişan mərasimi oldu. Hətta qaralaşdırdıq ki, 2021-ci ildə toy mərasimlərimiz olsun. Bunu bilən Namiq çox məyus olmuşdu. Çünki Namiq mənimlə evlənmək istəyirdi. Mən isə Namiqlə bir-birimizi sevdiyimizi heç kimə deyə bilmirdim, deyə Səidə ifadəsində göstərib. Səidənin sözlərinə görə 2020-ci ildə anasının işlədiyi yerə ona kömək etmək üçün gedib. Həmin gün axşam saat 18:15-də yaşadığımız evə qayıtdıq. Axşam saatlarında Namiq bizim həyətə şifer hasardan boylanaraq mənə dedi ki, hazırlaş, gedirik. Namiqdən hara gedəcəyimizi soruşdum. Cavab verdi ki, səni evlənmək məqsədi ilə qaçırıram. Namiqi sevdiyim üçün onunla qaçmağa razılıq verdim. Biz birlikdə Namiqin qardaşı Orxana məxsus Binə qəsəbəsi Höfsan sütçülük safxozunda yerləşən evə getdik. Gecə orada qaldıq. Lakin Namiq ilə cinsi əlaqədə olmadım, deyə zərər çəkmiş ifadəsində qeyd edib. Zərər çəkmişin sözlərinə görə səhəri gün anası oraya gəlib. Həmin evdə olmağımı anama Namiqin qardaşı Orxan demişdi. Axşam anam ora gələrkən bizim üçün yemək və paltar gətirdi. Sonra polis əməkdaşları gələrək bizi bölməyə apardılar. Binə qəsəbəsindəki Səda Şadlıq sarayında Namiq ilə el adəti ilə toyumuz olub, onunla qarşılıqlı razılıq və sevgi əsasında faktiki ailə həyatı qurub, ər-arvad kimi yaşayıram.
Artıq 17 yaşın tamam olub, qanunla müəyyən edilmiş yaş həddinə çatanda nikahımız rəsmiləşdiriləcək. Namik mənim dünyaya gətirəcəyim körpənin atası olduğuna görə ondan şikayətçi deyiləm. Namikin həbsdə olmasına yox, evimdə mənim və dünyaya gətirəcəyim körpə uşağın yanında olmasını istəyirəm, deyə zərərçəkmiş şəxs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Xəzər rayon məhkəməsində baxılıb, məhkəmə Namikin barəsində Cinayət Məcəlləsinin 70-ci şərti məhkum etmə maddəsi tətbiq edib, ona 1 il 6 ay sınaq müddəti olmaqla 11 ay 28 gün müddətinə şərti cəza təyin edib.